Eyvaz əmi. Bayman baxırsan, bax sənlik deyir, gördün. Eyvaz əmi, mənim mənə söz deyim. Mikrofon istəyirdi, bax sizlik deyim. Yox, yox. 81 yaşınız var, qız, xanım çox gənc deyilə. Aha. Hə? Gör, ver mikrofonu, sən alın. Yox, yox, ver, gör, sən alın, mikrofonu ver. Yox, doğru qalsın, bir dəqiqə dər. Mikrofonu ver. Eyvaz əmi, nə deyirsiniz? Hə. Dedim istəsə, hə? Saxlayaram. A, çox gəncdi axı o. Gəncdi, da mən demirəm ki, məcbur o olsun. Demirəm ki. Ola bilər də ki, eləsi də var ki, deyir, mən içmirəm, papros çəkmirəm. Yox, mən eləsin istəmirəm. Dostum, mən ondan çox böyükəm. Mən yaşlı. Elə bil ki, Səmi Barxan, elə bir zorla deyirik ki, bu kişilə ne? Yox, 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 mən deyirəm, eləsin istəmirəm. Yox, mən də deyirəm, yox. Mən də deyirəm, yox. İmdası, gəl deyirəm. Ola bilər də. Ola bilər, əl yeri də qoyur, əl yeri də qoyur. Oldu, Eyvaz. Səmi xanım, özünüzün də 45 yaşınız var. Bəli. Deyirsiniz ki, 45-dən artıq. Nə olar ki, əli olsa? Dünya dağılmıyor. Yox, yox, istəmirəm, neynəm. Ta bu həyata gəlirəm bir gün günüm. Aa, bəlkə elə siz deyirsiniz ki, 45 olsun yaşınız. Hə, Səmi xanım. 50 də yaxşıdır da. Səmi xanım, 50 yaşında vallahi elə maşallah kişilər var ki, deyirsən ki, 40 o sizdən asıldı. Əsas kişini saxlayan qadın olur. Düz demirəm. Yaxşı saxlayacaqsınız, yaxşı görünəcək. Yox, mən indi o kişi qızı yerindəyəm. O kişidən danışmıram mən. Ümumiyyətlə deyirəm. O kişidən qutardıq da, onu danışmıram. Kişi prosto həsrətlə baxırdı, mən dedim ki, sizlikdə. Aha, deyəm, bir nəfərdə bizim çox sakit Təranə xanımı görürsünüz də hal-hazırda. Təranə xanım, heç səsiniz çıxmır, heç sizin. Amma atanız nəsə demək istəyir. Hə, burada bir digər Akif əmi var burada. Buyur, Akif əmi. Aha, durun ayağa, deyəsən burada nəsə var. Aha. Axşamınız xeyir olsun. Aha. Hamınızı alqışlayıram. Əgər mümkün olsa, bu xanım mənə xoşuma gəlir. Evlənmək istəyirsiniz onu? Bəli. İçki içmirəm. Aha. Quran gəzdirirəm. Bir də... Alqışlayıram. Hə. İçmişəm vaxtında, 2007-də tövbə demişəm. Yox, istəmirəm. Yoldaşım rəhmətə gedir. Bəli. İstəmirəm. Allah yaxşı. Yaxşı, Akif əmi, sizin də deyir. O qədər. Ay, Gülbülə xanım, digər işdə Koroğlu dayı daha özündən gedib burada. Buyur Koroğlu əmi. Dava düşdü, Səlimə xanım, qan saldınız, verilişimizə qan saldınız. Buyur. Xanım eşidir sizi. Bəyənirsən? Yox, yox. Mən də bəyənmirəm. Ay, Körol, Körol, ay, çox təsir verir, hörmət tamaşaçılar. Gəlinimiz çox nazlı, gəlin, üç nəfəri bəyənmədi, görək bunun davamı nə olacaq? Birinci gün inşallah, birinci saatte baxacaqsınız. Mütləq, birinci günü bir yerdə olacaq, inşallah bizdən ayrılmayın. Sağ olun. Gəlin, gəlin, gəlin.